sınadı bizi zaman. Necə şəhid getdi qurban. Sinəsi ilə sipər olan. İqid əskər, möhkəm dayan. Ya azad ol, ya candan keç. İki yoldan birini seç. Azadlığın şərbətini iç. İqid əskər, möhkəm dayan. Salam vətən, salam ana. Çətin gündə bizi sənə qanla cavab verən bana. İqid əskər, möhkəm dayan. Bacan əskərlə, fəşir. Turanları yandırıb yaxan gərək. Torpağı gözümüz tək, qoruyub baxan gərək. Qəzəb dolu tüfəngəm, çaxmağı çaxan gərək. Ordum varsa yurdum var, ordum yoxsa yurdum yox. Nəsidir uca, nərdi yetirək?